kanala abunə olmağı və bildirişləri açmağı unutma. Əta, bu, bax, bu mənzərədə balıq tutmaq, dostun arxa fonda orada akula ilə savaşır. Uduzur. Uduzur, bu cür mənzərə, bu cür qayıq evi, akul orada maa baxır, gülür, təbəssümlüdür belə. Öldürdün hə, təbrik eləm. Mən də deyirəm, akulan ağzı niyə ayrıq qaldı orada? Nəfəsimi çatmır. Orqazm orqazm. Bu mənzərəyə baxın bir dənə, bu mənzərəyə baxın siz. Akulan başını şey eləmək olur, bir sən asmaq olur. Nəyimə lazımdır? Siz bir dənə bu gün yatır, gün, nə deyirlər, gün batımına baxın da bilə. Batdı uca, brat. Mən də balıq tutdum xeyli. Mən də pisi-pisini öldürdüm. Bu da balıq atları deyə, pişik balığı, it balığı. Amma taxtalarım varsa gəl şkafa qoy. Gəl yataq onda. Yataq olsa adanın arasında. Amma ada taq qutardı. Gəl. Qaldırdım ankoru. Hər yerinə baxmısan? Hər yerinə baxmışam, qaldırdım ankoru. Burada mən varaq tapıram bir şey. Yə, yox, boş şeylərdir, gəl. Hamısı kupırdı. Amma hamısı kupırdı. Lazım deyil. Sürdüm gəmini. Sən də, amma gözlə, sən tapıram. Getdi gəmi. Gəmi getdi, sonuncu sərnişinlər, zəhmət olmasa minin. Oğlaşdı, çox yaxşı şeylər tapıram. Getdi namıq, mən az şeylər tapsam, lazım deyil. Metal dre tapdım, metal dre nədir? Ayda, boş şeydir, metal dre nədir? Mən də onu deyirəm, metal dre nədir? Amıq, gedirik. Amıq, sən öl, qatar getdi ki. Qatar nə idi, gəmi? Amıq, əta çox qəşə şeylər var. Saxladım, gəl, adadan uzaqlaşdıq ki. Ston lazım deyil. Mən də gətirib səni göstərəcəm, görərsən nələr tapmışam. Tula qutuya deyərəm. Bugün doğuşuna baxın siz, bu əfsanəvi mənzərə. Robinson Crusoe kimi öləcək. Amma çox şeydir, buranın babatdır, yəni gün doğuşu falan burada. Nə gözəl. Bəyəndin. Amıq, ikinci mərtəbə. Qaqan gör nə düzəltdi. İkinci mərtəbənin əsaslarını. Ay bilə. Mən bu tolka düzəltdim. Digər. Nə vardı? 7 toxum qalmadı. Necə düzəldilər amma? Faydalı bir şey düzəltdim, kərpiş. Necə düzəldilər bunu? Nəyi? Amıq, əlini al, əlini al. Su pişirməyi öyrədirəm bilə. Əlini al, orada. Bax, görsən, ax kağız var. Ax kağızın üstünə qoy balığı. Ay, bilə! Balası. Ay, bilə, çatanmadıq ya. Təmiri də yoxdur. Nəysə, gəl. Gəl, davam eləyik. Ki giyirlər, yamıqlar, gəl. Uy, bilə. Gəl. Hə. Balığı əlini al.
Ha. Balığı. Ha. Qoy bura şeyin üstünə. Ağ kağızın üstünə. Aha. Ay sağ, bütün əşyaları qoy kağızların üstünə. Nə lazımdısa. Oy bula, bu turp da lazım idi. Elə bildim Yo, altdakı bir kartoşka daha. qoya bilərsən onun əvəzinə. Kartoşka qoya bilərsən əvəzinə. Aha, onda olar. Qoy. Balıqlar fərqi yoxdur. 2 dənə balıq qoy ya ondan ya bundan. 2 dənə kartoşka qoy. Oho. Qoy. İndi potun üstünə start cooking vur. Yo, start Ha. cooking. Ay, sal. İndi gözdə pişsin. Aa, taht lazımdı buna. Nə lazımdı? Tahta. Yenə Aha. də hər şey taxta lazımdır, brat. Ay, o ləzzətləmədi onda. Nə Gələk gözləsən? mənim maksimum doyursun. Burada mən paketlər görürəm, Murad. O nədir elə? Nə paketlər amma? Lon paket. Görürəm. Ha. Ay, sən lazım. Ada görürəm, brat. Düz yolumuzun Sür. üstündə. Kapitan Jack. Sür biraz. Yumurta da yoxdur hələ. Metal scrap lazımdı mənə, nağdı. Ne oldu? Su hazırdı indi. Yeteri. Ha. Su hazırdı. Demek drink. Ne oldu? Buy. Olabilmez bu kadar olsun. Güldürme. Vəssalam elə. Kahve kapta getdi. Her şey getdi ve Bir poxa elə bil yaramaz. ki 5 tane çiğ kartuş yedim de vəssalam. Uzan yataq. Oh, quşun birini öldürdüm havada. Of. Eşk Of. olsun. Toyuq əti var yeməyə. İç kuşun da diyorsun. İkinci quş. Oo. Attım bura, pişirərsən. Tebrik ederim. 3 tane balık görmüşüm ha. Gel yatar. Burada ama de görüm. Bura bizim onda idarə otağı olacaq gələcəkdə. Qəşəcəniz böyür başını düzəldərik buranın. Yəni bu tarada dayandıran da buradadır, şey də buradadır. Bu bizim kapitan palatası. Kapitan otağı olacaq gələcəkdə. Tak, sonra kapitan palatası, şkafları bura yığarıq sonra. Ötür ya. Amma Daha da büyütmek istemiyorsan buranı. böyüdəcəyik də amma burası mərkəz olacaq da bu. Okey. Onda devam. Tak. Tak, indi belə eləyirik. Su təmizləyənimiz. Harda olsun? No, suya yakın olsun. Burada olsun belə. Kolektörlerin yanına koy. Kolektör dediğin. Bir şey daha sepkala. Tak, gözde. Materyaller ara yığmışam, bura yığmışam onu. Onu da bura. Tak. Tak. Mətbəx ardı mən sevdiğim söhbət. Mətbəxi deyəcəyik, brat. Mətbəxi deyəcəyik. Mətbəx harda olsun? Hələ müvəqqəti olaraq buradır mətbəx, müvəqqəti olaraq. Bu Bayanım. bir. Ya işte. Müvəqqəti olaraq, onu sabah bura keçəcəksən, arxaya şey çəkərik. Sən de. Otaq kimi. Aha. Otaq kimi çəkərik. Tak. Başqa. Başqa nəyimiz var? Nəyimiz yoxdur. Small crop, yekə crop. Tak, bu tərəfdə ağac məkanı. Gözləyib bunu qoymuşdun, ha. Tak, heç nə görmürəm. Lantern qoymaq lazımdır təcili. Ortaya qoy da lanteri. Ha, bilmirəm ortadır ya yox. Əkim indi şeyləri. Gözdə hələ, Ağa. gözdə, gözdə ola bilər dəyişdik. Bax burada bu. Görsən əlavə ikinci bir şey gəmi düzəltmək olur. İnanmır. Bəlkə də olar. Amma yox ha, Səsinə yox.
Bir dənə söpədə bax. Şey edirsən. Bitişi eləyirsən, sonra qırırsan. Daha əsdə ol, sonra da qırırsan. Hmm, ya da göz... Maraqlı eksperimentdir, yoxlamaq olar. Amma belə bir sual var, nə imza lazım? Ay, sağ ol, nə imza lazım? Amma kartoşka şeyini niyə bura qoymuşsan? Mətbəxdə, mətbəx qoymasın, hə? Amma yox, əkin əhmək yerləri bura yaxın eləyək. Hətta balacadan bir dənə də tikərik. Balaca yox, kartoşkanı deyirsən, istəmirəm. Belə gəlir ki, çox babat adadır, gözdə. Gözdə, gözdə, gözdə çox babat adaya gəlib çıxmışıq. Nəsə maraqlı bir şey var burada. Haradasın, nə yəsən? Adadayam ki. Adada qoydu, getdi. Hara qoydun, buranı nətər bərkittin? Haranı nə, ora? Mən səhə düşmüşdüm, akla düşdü, damıda gördüm, gəmidə uzaqlaşıb, adaya yaxınıb. Oy bla, kraska cənnəti. Gözdə görmə. Mən də. Aa, burdan nəsə maraqlı bir şey gözdə, var. Gözdə, gözdə saxla gəlirəm, elə ona baxmağa gəlirəm. Maraqlı bir şey dediyim, gəmidir bildiyin. Burada maraqlı bir şey olmalıdır. Allah bir gəmi tapdı. İt yuvası. Minə bu gəmidir. Hoppa. Abrıq. Krap, scrap nə qədər istəyirsən, bold. Gözdə gəldim. Oy blə. Maraq... Bu arada cənnətdir, sənə deyirəm. Nəsə şey verdi, achievement verdi. Radio. Atağa radio götürdüm. Kapitan papağı. Təbrik edirəm. Scrap, hanı mənə scrap verəm, amıq təcili. Verərəm da, o qayacam evə da. Uy blə. Nə götürdüm mən cəhət basmasıydı. Palçıq ardan götürürlər, yaxşı bə. Palçıq üçün pox götürmüşəm, amma palçığı bilmirəm necə götürürlər. Palçığı qumdan da, qumun şey, dənizin içində qaşıyırsan. Dibindən? Hə. Come on. Hə. Qarpız. Amma mən deməli nə düzəltdim? Burnum nəpsi tutulub. Deməli mən şey düzəltdim. Radio receiver. Siqnalları tutmaq üçün, sujet xəttinə getmək üçün. Nə gözəl, nə qəşəy. Oh, tapdım torp şey. Gülləri yə. Hə, güllər... Onlar maxşı. Gülləri yə, yaxşı gülləri yə, o bir dənə təşk boynu bir. Amma gözdəyə palçıq topladım, göbələk var burada. Göbələk var, ətağa sadə deyirəm. Kəşir onu. Ay bilə, mən mismarı atım yoxsa? Gəmimiz gedir, mənə elə gəlir, gedir. Gəmi gedə bilməz, çünki gəmini mən saxlamışam. Vəsir gedir. Yox, ola bilməz. Amma get gör, on, sürə bilirsənsə daha bəri gətir də gəmini. Gəmi gedir deyir, sürə bilirsənsə. Mən bilmirəm, mən palçıq tapdım bu adada. Ən əsas odur mənə. Və xeyr, dənizin dibində yox. Scrap, scrap. Lazımlı şeylərdir, brat. Oy, bana nə qəşə rəngləmişsən amma onları. Nələr? Sirkə oxşayır amma bura. Tünd yaşıl, açıq yaşıl, tünd yaşıl, açıq yaşıl. İndi mən də burada maraqlı bir şey tikirəm, brat. Nə kimi? Amma məndən yiyib biraz kayf alır. Ha, bateriyamız yoxdur, brad. Not, ay, notlara necə baxırsan? T düyməsindən. Radio Tower, first page. Ha,
Not əldə eləmişik. Amma gör nə düzəltmişəm də. Bundan sonra not əldə eləməsən də bilet nə əldə eləyəsən? Kompüterdə o amma. Prosta blə, ay, ay blə. Bankor biletiniz dəyişmək lazımdır yerini. Dəyişək, biraz böyüdə dəyişək. Ay bura, gözdə, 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 nə var axı, gözdə. Ucuna qoyarıq biraz. Yaxşı, belə eləyək. Biraz xalturalıq eləmək çalışacağam. Bax, bunu belə eləyəməklə. S**in plasmasına. Plasmas bile. Al ver, hamsını ver, plasmas lazımdır. Diyani! Suka, mismar lazımdır, scrap lazımdır. Ay bile, tez şeyi karıştırmak lazımdır. 2 tane mişar ver 2 tane amık. Diyan, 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 antena, antena. Şöyle bir tane antenamız var. Şöyle bir tane antenamız var. Aa, too close deyir, ey amık. De görüm benim, karpuz şeyim hardadır. Burad, yalan deyirəm, qarpız şeyin hardadır. Aha, gözlə görüm, yaxşıdır deyəsəm. Wrong attitude, nə? Wrong attitude da, burad. Onda belə çıxır ki, biraz aralı qoymaq lazımdır bunu. Halçıqda nə düzəldirik? Oh, antena 1 işlədi. Qoyduğu mahnıya bax. Antena görə çox tez deyil bax. Belə antena üçün heç vaxt tez deyil. Tez yox, best istəyirəm ki, gələk üçüncü. Nəysə, antena yığıram, hələ ki, kifayət qədər infrastrukturumuz yoxdur burada. Zato, zato burad, zato, zato. Mismarla, çoxlu mismar düzəltdim, mismarla problemimiz yaşanmayacaq daha. Bu gəminin iqtisadiyyatına mən baxıram. Bir də sən baxsın. İkimiz də baxırıq, yaxşı. Bağ 2 dən antena qurdum bura. Biri tam bura, qəşəksiniz tutur. Türk kanallarını tutmaq üçün bilə. Türk seriallarını baxmaq üçün. Səs eşdirəm. Akula yoxdur, yoxdur. Deyirəm də bura. Tanrı xoşbəxt eləsin sizə. Gələ sən də qaşıl burası, hər zaman tripla hazırıq. Tak, dayan, indi mən nə idə? C-yə qoşdum antenanı. Nə gəldi, nə aracaq? Bilmirəm, yol göstərsin bizə, bir böyük kimi. Dayan, məndə üçüncü antena da var. Cəmi üçdən antena tutmaq olur axı. O üçüncünü hara qoyaq bilmirəm. Vuruyam onu da bu tərəfə də görüm onu qoya bilirəmmi? Qoysaydım babat olardı. Bu tərəfə qoyulsaydı bu da. Ay, bilə indi nə? Hə, adsız imişəm, mən xəbərim yoxdur. Mən deyirəm, ekran niyə qaraldı? Qəşi akula ətindən yey. Bayaq akula üzürdüyü amıq. Gözün qabağından başladım akula əti yeməyə. Bıy, qarmağım qutardı. Qarmaq, qarmaq! Təbrik edirəm. Yeməyimiz pis deyil, xaladinlikdə xeyli yemək var. Orada var, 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 var olmaz. Qumdan nə cüvədir deyik biz? Cındır gəlir, şey yir axı. Bıy, digər antenalara çox yaxındır deyir. Yox. Deməli, davam elətdirməliyik bu fundamenti. Amma gül yetişdi, toxum çıxmadı axından.
Güldən toxum çıxmayacaq da. Amma yetişdirdiyimiz şeylərdən toxum çıxmır. Fikir vermişəm. A, bu toxum deyə hə çaşdım ya, toxumdur, gül verir ha. Of, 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 nə möhtəşəm şeydir bu yerdəkilər. Hə, prostat deyəsən daha çox eləməli olacaq. Elə eləmişəm də amma konsta. Amıq üzənmirəm. Niyə üzənmirsən? Qarın ağrısına kimsən? Ha ha ha, amıq üzənmirəm. Saxla öldüm. Gəl çıxar məni. Niyə ölsən ki? Dalba yox. Üzənmirdim, gəmi də qaçırdı, gedirdi qabağa. Yaxşı, hala uzan dincəl burada. Haradasan? Kravatın azadır. Hala uzan dincəl. Quş, quş, quş. Quşa da... Ondan. Başa çıxdım da. Taxıl nədir? Görə belə olurmu? Nə too close? Çox yaxındır deyir. Arama soxum onda antenanı. Təxmini belə bir şey qoyum. Ona görə bir dənə də burdan tikək belə. Başa çıxsan, brat, antenanın üçünü də düzəltdim. Nəhayət. Bax, əməli başda işləyir indi. Dən gözləyəm, burada nə yazmışdı bizdə? 1340. Səs eşdirəm, amma... Amma bizə bundan nətər baş... Koordinatdır o. Harasa sürətli yaxınlaşırıq. Allahın xeyirləsi. Bax sən öl, bax. Gəl bura, balaca şeydə bax bura. Gələk sən çıxasın axı. Yox, mən buna bax, orada bax, görsən 1526. Ay, keçirmə. Bax, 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 bax. Sən öl, 1500 metr. Əlat da yaxınlaşaq. Hə, keçirəm, ada gördüm qabaqda kakraz yolumuzun üstündə. Babişəm, bu bizə ara parıb çıxaracaq, bilmirəm. Deyən, rop nə, bu. Taxta lazımdır buna da. Tak, su lazımdır. Amma nə qədəm su içirəyə bu. Nə? Hara gedir özə bilmirsən, buxarlanır su. Taxtan var. Bir dənə. Adanı keçdik. Görsən sən dedim. Yox, o adanı yox. Ha, gedək, orada gedək. Ona 1200 metr qalıb, yaxşı. Gedək də, işlə. Gedək, orada gedək, orada gedək, orada gedək. Ha, ağacımız da yetişib, gözləyə, buradlayan. Orada gedək, orada gedək. Amma güllərin də yetişib, get güllərini yıx. Bu, böyük yetişik sərpilən var, yalnız o meyvə yəb gəlir. Amma qala, toxum attım sənə bir dənə. O boyda şeydən bir dənə toxum çıxdı da. Nə toxum amıq? Nə biləm, heç özüm də bilmədim nə toxumu. Palımdır amıq, təzdən ək də bunu. Qoy torpağa heç olmasa mən sulayaram. Qoy bilə, nə qışa mahnı verir də. Nə qəşə mahnı verdi? Ha. Qədər həni. İndi də qəşə mahnı gəldi. Tüs, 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 falan. Di, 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 tüs, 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 di, di, di. Ha. Tanrı köməyin olsun. Uş, uş. İkinci ad bəyə qalxmağa qısa yol tapdır. Ay, bilə. Ha? Tak, gözə antenamızı ara göstərir. Heç uzaqlaşırıq o məlum məsələ. Amma gözdə şeyə getmədi, ha.
Tın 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 tın. Amma qo Ni mahnıdır eləmə. Yadıma salamırdım bəxtinə hardan eşitmişəm mahnını. Mən zənirsən sən. Sən öl, skleroz olmuşam mı bilə? Amma əfsanət yox, yəni o nə bilim. O heç də əfsanə olduğuna şübhəm yoxdur, Murad. Ə, burdakı kravatı götür də ona. Burdakı qoy dursun da, nağar resa o. Da, yaxşıq seyin yerdə taq da. Amma yox, qoy dursun, bir yuxarıda, bir aşağıda nə fərqi var? Yerimiz azaltdıq prosta. Nə qəşə mahnı deyə? Eşdirsən? Hə, indi eşdim. Keçirmək də olurmuş. Nə qədəm qalıb? 400 metr. Amma heç nə görmürəm. Necə xoşbəxtəm. Ona şaşdım. 380 metr. Və bataryanın yarısı qutarıb. Bilə, bataryanı nə düzəldirdilər, gözə görüm. Batareyka, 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 hə. Hər şeyimiz var. Mən də deyirəm, bləmi, nədən ibarətdə batareyka. Gözdə bir dənə bundan, bir də 3 dənə də scrap. Onu da bundan 2 dənə düzəldi, zapasda dursun batareyka. Scrap. 1, 2, düzəltdik. Batareyka, 1, 2, itin 2, 3, 4, yoğun gör. Sö, 2 dənə batareykamız da var, zapasda. Çox şey batareyka lazımdır, böyük ehtimal. Başqa şeylər, ay bilə, yox, elə kakras külək bizim istiqamətdədir. Gör, eşşək boyda raft görürəm orada. Amma, necə görürsən sən? Bir qədər raft görürəm orada. 3 mərtəbəli. Sən xoyca 4 mərtəbəli. Oy, bülə, o raftdan tikmək istəyirəm. Amma, bülə! Deməli, başqa kim insanın tenası var imiş. Gördün? O nədir? Yox, prosta. Mən dalamsan, amıq. Dedim, hə, canım, baş hərək. Amıq, yığ metalları zadı indidən. Nəsə, babat bir şey olacaq yığmalı. Amıq, indi zarfatsız görürəm. Raft deyil o, evdir, bildiyin Bildiyin ö, elə şey var, elə şey bilmirəm mən. Amıq, çox ikədir. Sən öl, qaladı nədir, amıq, bir də döyüşmək zadı olmasın, hazır deyiləm döyüşməyə. Olsun, olsun, niyə babaqla? Döyüşmək olsa deməli, müşahat. Onda ac qarına getmək olmaz, yiyə, dava yeməkdən. Kapitan Septimin başçılığı altında getdiyi bir dənə raft tapdıq. Amıq, ankoru qoşmam sanki. Hə, yox. Deyirəm, gəmin yox. Sən burada çox həcanlısan, deyirsən, tez çatar. Sən öl. Nə qoydun? Quşum sən atar, sən qoydun mən. Mən. Mən də üstündə oturdum. Ay bülə, bu raft deyil, amma qaladır. Mən deyirəm, dana qaladır, qala. Sən öl, adanın üstündə qala tikiblər elə bir. Adadır nədir, raftdır, tərpənmir çünki özdə. Düz o, tərpənməyə nə qalsa o bilərdir, tərpənmir də. 150 metr, yaxınlaşırıq. Amıq, neft şeydir bu. Sondası. Amıq, yox bu, neft xar... Amıq, bu, şey, raft ola bilməz bu. Amıq, raft deyil o, o şeydir, neft qazılları amıq suyun içində. Qurğu. Neft qurğu. Qurğu, ay salamlam. Neft qırığı. Kişi qırığı, neft qırığı. Şey, yığ bilə, əli boş gedəcək ora. Ora dolu, əli dolu olmaz getmək. Çünki özümüz oradan əli dolu gələcək. Hörmətsiz idi. Gedirik ki, bomboşda səhralı falan. Amıq, yox da, o boyda yer təsəsə. X** qədər şey, aparat deyik, geçsən ki, heç nə yoxdur. Fiyasko olar, amıq o. Gözdə, sən öl. Bildiyin deyirəm, sağ orada texnologiya tapacaq. Bələ. iPhone zat tapacaq orada. Zəng eləyik də falan. Gedirik ki, bilə, Xiaomi-nin vışqası, bilə. Hə. Bilə. Babaş, mənsiz getmə o. Mənsiz getmə ora. Yox, yox. Saxlamaq lazımdır onsuz da. Tak, dəyən kim ora saxla.
3 2 saxla 1. Gözəl. Gəl. Gəl getdik, gəl. Göz sudan da içim. Güp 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 güp. Gəl. Getdik. Uşaq vaxt eləyirdik. Hardasan? Çatsın, getdik. Ha, gözlə gəlirəm. Hop elədim, davay. Kimsə yazdı. Oy bula, bu nədir? Yer altı, yer üstü, yer. Scrap, huy, oy bula. Amma bu həqiqi sondadır. Yə, nəsə var burada. Caught a shark named him Bruce. Akla tutdum deyir, Bruce qoydum adını. Mən mətbəxdəyəm. Təbii ki, sən sırazı mətbəxə girəsən. Sən... Hə. Aa, yeni not əlavə olundu. Yeni not fa. Çanta götürdüm mətbəxdə ona görə. Çanta götürdün? Hə. Nə çantası? Prosti üçün vermədi, prosti çantadır. Amma sənin sumkanı genişləndirir. Genişləndirsin. Blə, ma lazım idi. Tutsun deməyindən genişləndirsin. Amma sumkanı aç, bax gör nə qədər genişləndi yerin. Ayrı sumka deyildi, diplomat çantaydı. Hə? Onda, o da nəsə verməlidir. Verdi da, add not elədi. Add note? Ha. Amma mən də deyirəm o məndə niyə yazıldı? Sən götürdün deyə yazıldı yəqin. Ha, hə də şey lazımdı. Ay bilə. Qurğu lazımdı. Suyun altında bildiyin skraplar qaldı belə üzmə baxlar. Şeyim qırıldı deyə. Şeyin qırıldı deyə. Ay sən zarafatla bildim mi? Ay bilə, pick up crate elədim. Crate-də nə götürdüm? Gözləyə götürdüyüm şey görsəmir. Ancaq add nə bilim nə gəldi. Salam. Add note. Nota tını vurub bassın. Ha, December 12 yanvar. Ay heç nə oxuyaram bunu sonra. Radio Tower-dır bu. Amma yox, bizim düzəltdiyimiz Radio Tower-dır bu deyil. Yoxsa budur Radio Tower. Ya bilmirəm vallah. Mən də mən də qaşıyamıram buranı, çünki şeydir. Qırıldı. Ay necə qalxmısan sən yuxarı? Took boat won't be back. Kimsə şey götürüb. Qayığı götürmüşəm, geri qayıtmayacağam. Elə bir şey yazıb ora. Hə, yuxarı anı, yuxarı. Yuxarı necə qalxdın? Hə, orada sən şeylərin üstünə tullana tullana. Sən də nəsə qalxdın, götürdün hə? Not götürdüm hə. O yaxşıdır ki, mən götürdüm, sən götürdün. Fərqi yoxdur, kimizə də yazılır. Hə, tullandım mən də. C2. C2-ni gəzdim. Hamıq, bizim raftımız qıraqdan çox şey oxşuyur. Şahmat taxtasına. Belə düşdüm burada, bir dənə çətin yer var, oradan düşmək lazımdır, qalxmaq lazımdır. Mən bu bir tərəfdən qalxdım, bu bir tərəfə qalxmarsam. Prosto bunun da üstünə necə qalxılar, onu bilmirəm. Hamıq, onun da üstü biraz çətindir qalxmaq. Buradan bura çıxırsan, nazik bir şeyin üstündən gedirsən belə. Burada da gəlsən nazik bir şeyin üstünə. Ay bilə, ikinci dəfə yıxıldım. Yox, mən ora çıxmamış bilə, gedənmərəm burdan. Bastard, shark is after me. I found the way of this place, Mike. Şəhər çıxdım. Sən oxumuşdun o şeyi, KT, hə, shark. Uuu. Mən lap yuxarı çıxdım. Axtarıram hələ. Telefon, amma dedim sənə telefon olacaq burada. Ciddi sən, iPhone-dur, Xiaomi. Amma yox, adi turbuşka telefon. Turbuşka nə idi şey, bu, ev telefonu. Bax, burada nizə var, mən o nizəni götürəm bürəm. Mən də ikinci mərtəbəyə çıxmaq istəyirəm burdan. Ha, nizə var? Ha, amma götürəm bürəm, niyə? Maraqlı olsun deyə, inansam bilmirəm niyə, yalan deyərəm. Gör ara çıxdım, hə babaş. Stullar var, daşıyamıram. Bülə, bu nədir? Amma klap yuxarı çıxdım. Görmürəm oranı. Amma klap yuxarı, yuxarı. Vişqaya. So you see no god beside you. Amma mənə achievement verdi. Nə də verdi? Is there is utopia. Not, bir dənə, burada radio, pick up crate elədim. Headlight, amma baş lampası. Oy bilə, suyun dərinliyinə düşməyin. Bu nədir bəs? Həqiqə telefon tapdın, oy bilə, nə qədər not tapdın sən? Aa, notdan radio tapdım, amma heç nə götürəmirəm. Radio Tower Historian.
Hə də buranı kəşf elədi, vəsə qutardı. Radio tower imiş bura. Hı? Çox maraqlı idi. Sən öl. Tak, vəsə deməli onda buranı qutarmışıq, achievement verdisən. Amma heç nə götürənmədi amma. A, yox idi çünki heç nə. Ondan qozmaydı mən bura gəlməyə, o qədər vaxt sərf eləməyə. Ha, suya düşdüm heç nə. Niyə götürənmədi ki? Harda deysən sən? Telefon var, necə var, heç nə götürəmirəm. Birinci mərtəbədəyəm, mən heç nə yuxarı qalxam. Ayaca qalxdı, nə sən yuxarı, sən canı. Bilmirəm, mən su altı yeri də gəzirəm. Akula da mənə baxır orada. Hə, su altı olan yeri onda axtar, məndə şeydir. Akula, soxdum akulaya. Sonra var, soxdum o pişik videosu. Sox, sox. Sən soxan yerdə güllər açar. Gül pəmbə. Oksigen qutardı. Amma oksigen butulkası lazımdır. Mütləq. Vallahi şey oynasaydıq deyərdim. Nə təri? Forest oynasaydıq deyərdim hardadır. Orada bilmirəm. Tamam, bıraksam. Yox, heç butulkasını düzəldə bilirik, hava butulkasını. Düzəltdin də, məzərsən. Mənə də maraqlıdır, niyə indiyənə kimi düzəltməmişəm. Getdik qayğamıq, maraqlı başqa işinə yoxdur. Amma babat şey kəşf elədik də, yəni gedək görək nə açıldı. Məncə nəsə açıldı tikməyə. İnşallah da notlar var o qədər. Hə, prosto ki... Notlar oxumaq lazımdır ayrıca. Burada niyə görə? Purple. Təbii ki, akula hər tərəfdən dişləyib bir dəfən. Quş səslə gəlir, quş səsi. Quşu öldürdüm, öldürmədim, qovdum, getdi.